Hörmətli izləyicilər, hazırda Gəncə Ağır Cinayətlər Məhkəməsində Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun məhkəmə prosesi artıq yekunlaşdı. Məhkəmə təqiqatı artıq yekunlaşdı və prokuror eləcə də vəkillərin çıxışı üçün gələn həftəyə, belə deyək, məhkəmə gələn həftənin 3-cü gün saat 4-ə qədər təxirə salındı. Məhkəmədə baş verənlər və eləcə də məhkəmədə 3 nəfər bioloji və eləcə də genetik ekspertlər dindirildi və onların dindirilməsi eləcə də ilkin, üzr istəyirəm, Nərmin Quliyevanın nənəsi dindirildi. Məhkəmədə baş verənlərlə bağlı ətraflı İlkin Süleymanovun vəkilləri və eləcə də İlkin Süleymanovun ailəsi ilə reportajımızı davam etdirəcəyik. Qeyd edək ki, axşam saatlarında Nərmin Quliyevanın nənəsi ilə də bir xırda 25 saniyəlik, 30 saniyəlik bir belə deyək, məhkəmə üstü suallarımız oldu, nənəsi müəyyən qədər cavablandırmağa çalışdı, amma qismən cavablandırdı, tam olaraq cavablandırmadı və məhkəmədə baş verənlərin, nələrin baş verdiyi və nələr olduğu haqqında geniş olaraq biz İlkin Süleymanovun vəkillərinə hazırda yaxınlaşacağıq. Qeyd edək ki, yayımızı bəyənib paylaşaraq daha çox insanın belə deyək, görməsinə vəsilə ola bilərsiniz. Qeyd edək ki, bizi YouTube portalında, eləcə də Telegram və Instagramda və TikTokda da izləyə bilərsiniz. İzləməyə davam edin və yayımlarımızı bəyənib paylaşın ki, daha çox insana çatsın. Qeyd edək ki, yeni qoşulan tamaşaçılar üçün qeyd edək ki, bugün Gəncə Ağır Cinayətlər Məhkəməsində Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun məhkəmə prosesi keçirilib. 3 il bundan öncə Tovuzun Dondar Quşçu kəndində Nərmin Quliyevanı öldürməkdə təqsirli bilinən İlkin Süleymanovun məhkəmə prosesi, məhkəmə təqiqatı artıq yekunlaşdı bugün və eləcə prokuror və vəkillərin çıxışı üçün gələn həftənin 3-cü gününə qədər zaman istənildi və qeyd edək ki, məhkəmədə bir neçə vəsadət təmin olunmağına baxmayaraq həmən vəsadətlərin oxunuşu baş tutmadı. Sanki belə deyək, hakim artıq tələsirmiş kimi görsənir. Siz də yayımı bəyənib paylaşın ki, daha çox insan görə bilsin. Bir neçə saniyədən sonra biz yenidən davam edəcəyik. Ona qədər də siz qoşulun. Qoşulun. Yayımı bəyənib paylaşın ki, daha çox insan qoşulsun və bir neçə saniyədən sonra artıq, daha doğrusu bir neçə dəqiqədən sonra artıq biz İlkin Süleymanovun vəkilləri və ailə üzvlərini dindirəcəyik. Qeyd edək ki, axşam saatlarında da biz sizə Nərmin Quliyevanın nənəsindən 25-30 saniyə civarında bir müsahibə götürmüşük. Onu da siz baxa biləcəksiniz. Biz siz onu axşam saatlarında təqdim edəcəyik. Siz isə hazırda Gəncə Ağır Cinayətlər Məhkəməsində İlkin Süleymanovun məhkəmə prosesindən video materialı dinləyirsiniz və canlı olaraq bunu izləyirsiniz və canlı olaraq da siz bu canlı yayımı paylaşıb daha çox insanın görməsinə vəsilə ola bilərsiniz. Və qeyd edək ki, bu günlərin hazırda İlkin Süleymanovun vəkilinə yaxınlaşacaq biz. İndi biz yaxınlaşacaq onun vəkilinə, həm Zabil Qəhrəmanova. Zabil bəy, yaxın gələrdir. Daha sonra isə əlbəbaq Rıza ilə yaxınlaşacaq. Hörmət izləyicilər, yayımızı bəyənib paylaşın. Baş verənlər. Mən eləyəmədim.
Zabir Bey, bugünkü məhkəmə prosesində öncə vəkillər müdafiə tərəfi olaraq məhkəməyə etiraz olaraq vəsatətlər verdiniz, daha sonra şahid ifadələri dindirildi və bu şahid ifadələrində kifayət qədər ziddiyyətlər vardı. Prosesdə baş verənlərlə bağlı öncə vəsatət və vəsatətin məğzi ilə bağlı izləyicilərimizə məlumat verərdiniz. Biz birinci növbədə etirazla bağlı məsələni qoymuşduq. Sədrliyi edən hakimə etirazımızı bildirdik. Etirazımız da ondan əsaslandırdı ki, məhkəmənin gedişində qəbul edilən qərarlar, hansı ki, vəsadətin təmin edilməsi ilə bağlı qərarlar, sonradan məhkəmənin sədrli tərəfindən təkzib edilir, inkar edilir. Protokolları belə götürək ki, tələb edirik, protokollara baxılmır. Yəni, bir növü müdafiə tərəfinə deyirlər ki, sizi saymırıq. Verdiyi etirazı da təmin eləmədi. Hansı ki, prokuror durub deyir ki, vəsadətlərin təmin edilməməsinə görə məhkəməyə etiraz etmək olmaz. Amma söhbət vəsadətin təmin edilməsindən getmirdi. Söhbət təmin edilmiş vəsadətin yerinə yetirməməsindən gedir söhbət. Yəni, sən vəsadəti təmin eləmirsən. Lakin buna baxmayaraq, həmən vəsadəti ilə bağlı qərar qəbul etmişsin. Sonra qayıdıb özünün qəbul etdiyin qərarı danırsan. Bu isə bizdə istər-istəməz belə götürək ki, məhkəmənin tutduğu bu mövqeyi müdafiə tərəfindən müəyyən belə götürək ki, şübhələr yaratmaya bilməzdi və məhkəmənin bu işdə maraqlı olmağı qənaətinə gəlirdi deməli müdafiə tərəfi. Bu səbəbdən də biz etiraz verdik, lakin hər iki etiraz, yəni həmin məhkəməyə sədrliyi ilə və eyni zamanda həmin vəsadət, yəni etiraz təmin edilmədikdən sonra isə ümumiyyətlə məhkəmə tərkibinə verdiyimiz etirazı deməli məhkəmə heyəti qəbul eləmədi. Zabir bəy, prosesdə bildiyim qədəri ilə ekspertlərin verdiyi rəyə görə son ekspert dedi ki, hər son iki həm Elşən, həm digəri. Onlar bildirdilər ki, Nərmin Quliyevanın qanı onlara maye şəklində gətirilib. Xatırlayırsınızsa, bundan öncə Bakıdan gələn digər ekspert, hansı ki, bütün ekspertlərə və ekspertiza rəylərinin verilməsinə məsul şəxs idi. O dedi ki, ürəkdən qatılaşdırılmış məhlul götürülmüşdü. Yəni, bu açıq qan deyildi, maye qan deyildi. Və bugün onların verdiyi, rayon ekspertlərin verdiyi məlumatda isə bildirilir ki, qan homogenez deyildi, normal qan idi. Bunu necə anlayaq? Mən bir şey deyim sizə, ümumiyyətcə ekspertlərin dindirilməsində mən sizə təmin edirəm bunu. Yəni, ekspertlər əvvəlcədən və siz fikir veririz bayaqları ilə sonuncu dəfə ekspertin biri məhkəmənin binasındaydı, oradan çıxdı, gəldi, getdi, oturdu. Söhbət genetik ekspertdən verən ekspertdən gedir. Məsələ oradaydı ki, onlar hamısı öyrədilmişdi. Yəni, söhbət ondan gedir ki, keçən dəfə biz ekspert rəylərinə də baxmışıq, hemolizə edilmiş qandan söhbət edir. Yəni, hemolizə edilmiş qan o qədər də keyfiyyətli bir qan deyil. Lakin hemolizə edilmiş qan, həm də mən ekspertə sual vermiş, hansı qandır? Bir həm keyfiyyət baxımdan yerində deyil, həm də eyni zamanda o laxta olur da, laxtalanmış şəkildə olur. Ancaq bizə təqdim edilən qan isə belə deyil, bizə təqdim edilən qan özlüyündə deməli maye halındaydı. Yəni bu hansı ki əvvəlki qanla, götürülmüş qanla, yəni verilmiş ekspertin verdiyi ifadəsində göstərilən qanla indiki ekspertin verdiyi ifadə arasındakı ziddiyyətləri göstərir və qanın fərqli qan olması qənaətinə gəlir. Bu bir məsələ. İkinci məsələ ondan ibarət ki, məncə ilkin vaxtlarda götürülən qanlar 30 milli qan nümunəsi məsələn gəlib orada 80 milli çıxır. Bu da uğrunsuzdur. Bu da nədir məsələ? Onu göstərmişsən 80 milli, bunun 30 milli götürmüş. Artıq biz deyirik ki, bu 30 milli olan qan deyil. Yəni, oradan ilkin götürülən qan deyil. Çünki oradan götürülən 30-dür, burada 80 çıxır. Başa düşdün mənim. Bu istərsəmə müdafiə tərəfi buna öz münasibətini bildirməlidir və öz etirazını bildirməlidir. Biz də deyirik ki, yəni, baba, bu uyğunluq nədən ibarətdir? Bu məsələnin üçün biz onları dindirmişdik, uyğunsuzluğu. Onlar da bizim verdiyimiz sualları aydın məsələdir ki, əvvəlcədən hazırlanmış formada cavablar verdilər. Amma mən bir şey deyim ki sizə, onların verdiyi cavablar Dilkin Süleymanovun əleyhinə işləyəcək dərəcədə bir cavab deyil. Məsələn, belə götürək ki, bioloji ekspertizanın, yəni o ekspertiza idarəsinin müdürü dindirildi Elşən. Məsələn, orada ikinci qrup qandı. O deyir ki,
bu ikinci grup olan şəxsə də məxsus ola bilər. O cümlədən da olan hər kəsə aid ola bilər. İkinci qrupda Azərbaycan Respublikasında belə götürək ki, bu kifayət qədər adamlar var. Bəlkə də milyona yaxın adam var. Hə. Məsələ burdadır ki, bax bu adamlar, bu məsələlər deməli orada göstərildi. Bu da deyir ki, o məxsus ola bilər. Ölkənin 60% məxsus ola bilər. Məxsus ola bilər. Məxsus ola bilər məsələsi hələ bunun nərmin olması demək deyil. Aydındır mənim? Bilər. Yəni, bilər harada qalır. Qan qruplarının həm Nərmin Quliyevaya aid olmaması ilə bağlı verilən qan qrupu ilə Nərmin Quliyevanın şəhadətnaməsində verilən qan qrupu ilə uyğun gəlməməsi bununla bağlı ekspertin cavabı nə oldu? Yəni, nə ilə bunu əlaqələndirdi? O dedi ki, orada ola bilər ki, uşağın qanı ilə ananın qanı üst-üstə düşməyə bilər. Bu mümkün deyil. Hə. Yəni, deyir ki, ola bilər ki, düşməyə bilər. Elə bir söz dedi. Ana və atanın qanı əgər bunların ikisindən birinə aid deyilsə, ataya uyğundur da. Heç bir atasına da uyğun deyil axı. Mən başa düşdüm də, o ikinci sənədlərdə olan qandır, dördüncü qrupdur. Onu müəyyən eləməyiblər ki, onu nəyə görə veriblər. Burada isə ikinci qrupu, yəni bu məsələlər tamamilə 2 ilə 4 belə götürək ki, yəni 4 varsa deməli 2-ni tamamilə inkar edir. Da, bu, yəni ikinci qrup deyil. Bunlar da deyir ki, mən tədqiq elədiyim qan ikinci qrupa məxsus qandır və burada da deyirlər ki, ondan da götürülən qanı tədqiq eləmiş. Axı genetik ekspertizə qan qrupu müəyyən eləmir. Onlar konkret olaraq onun genetik kodu müəyyən edirlər ki, yəni xromosomların yoxlayırlar ki, yəni bu belə deyə bilir. Həyətdən götürülən daş üzərindən, bir də suvaqdan götürülən qanla bağlı da qeyri-müəyyən cavab verdi. Sizcə bu nə ilə bağlıdır? Bu daşın üzərindən ümumiyyətlə qan tapılmıyor. Tapılıb sadəcə onun qrupunu müəyyən etmək mümkün olmuyor. İnsan qanı olub olmadığını müəyyən eləmək olmuyor. Müəyyən eləmək olmuyor. İndi orada ekspertdir. Valla onlar dəqiq bilirlər. Mən ekspert deyiləm axı. Biz ona görə onu çağırırdıq ki, məsələn, bunları dəqiqləşdirir. Daşın üzərindəki qan deyir ki, ümumiyyətlə onun kimə qrupunu müəyyən eləyə bilmədim mən. Aydındır? Onu təhsiləndən şəxs vermiş. Bizə də lazım olan o idi ki, əslində, yaxşı, bunun qrupunu müəyyən eləyə bilməyirsə, onda Zakir Qaralovun ambulçmana yazdığı məktubda niyə deyirdi ki, Nərmin Quliyevaya məxsus olan qan daşın üzərindən tapılıb və ikinci qrupdur Nərmin Quliyevaya məxsusdur. Və siz bir şeyə fikir verin ki, burada mən bir sual verdim. Mən sizə dedim ki, 27-sində siz artıq ekspertiza rəyini qutarandan sonra siz məlumat, prokurorluq nə vaxt məlumat tutur ekspertizanın nəticələrini? Deyir, o məxfi saxlanır, yalnız 27-sində müstəmtiq gəlib rəyə götürəndən sonra. İndi mən ümumilikdə o Respublikanın prokurorluğuna da, onu müstəntiqinə də sual verirəm ki, yaxud da ki, baxın, apellyasiya məhkəməsində prokurorun nümayəndəsi oturub da, həmən adamdan soruşuram ki, sən 23-də apellyasiya üsulda deyirdin ki, daşın üzərindən qan tapılıb və bu Nərmin Quliyevə məxsusdur. Hanı o daşın üzərindən tapılandı. Bunlar. Görün, məhkəmə hakimiyyətini nə vəziyyətə salıblar ki, məhkəməni doluyurlar. Çıxırlar məhkəmə prosesində, məhkəməyə yalan danışırlar. Amma çox təəssüf olsun ki, məhkəmə də buna inanır. Nətər bəy, indi bu günlər məyən oldu ki, daşın üzərindən tapılan qanun tərkibi məni eləmək mümkün olmadı. Zakir Qaralov niyə götürüb? İnanır və ya bu inanmaq ona deyirəm, Zakir Qaralov niyə götürüb yazmışsan sən bunu ambulçmana? Apellyasiya məhkəməsində çıxış edən prokuror niyə durub məhkəməni aldadırsan ki, daşın üstündən qan tapılıb və bu Nərmin Quliyevə məxsus? Hansı ki, ayın 23-də deyilib bu. 27-sində mən ekspertdən 27-sində ekspertizanın rəyi tamamlanır və prokurorluq götürür bunu. Yaxşı, 27-sində tamamlanan rəydən sən 23-də necə xəbər tutmuşdun? Və ekspert deyir ki, ona heç nə vermir, yox, məxfidir. Buna aydınlıq gətirmək lazımdır. Bu məsələ, bu onu göstərirdi ki, artıq onlar təlaşda idilər. Ağıllarına nə gəlirdi eləyirdilər həmən dönəmdə. Çünki Respublikada bir kritik vəziyyət yazılmışdı ki, bu uşağı aparıblar, yandırırlar, bunun üçün açmaq lazımdır. Hüquq mühafizə orqanlarından bu tələb olunur. Bunlar bilirsiniz nətərdir. Bunlar yalnız elə bilirlər ki, orada bir adam öldürürlər, hamı bilir ki, bunu öldürür. Siz cinayətin üstünə, bu cinayətin üstünə açmadır, bunun üstünə açıydın da. Bunu aça bilərdin. Vaxtikən üstündə düşdən istəyir, sizlərlə geçsəkdir. Qatil möhkəmlənəndən sonra sən başlayıb hərəkətə keçdin, nəticəsi də gəldi bu yerə çıxdı da. Digər bir məsələ, iki dənə ekspert gətirmişlər bura. Kimdir o ekspertlər? Biri... Üç ekspert. Mən əsas ekspert deyim. Bu Zemfira Məmmədova. Zemfira Məmmədova torpaqla bağlı olan kimyəvi ekspertizə aparan və digərləri. Siz bir şeyə fikir verin ki, bax, görün, mən bu sözümüzə nə vəziyyətdədir. Yəni, bizim ekspertiza idarəsi nə qədər ki,
alternativi yoxdur ekspertiza idarəsinin. Bax, biz həmişə bu vəziyyətlə qarşılaşacağıq. Bu vəziyyət həmişə bizi gözləyir. Çünki o ekspert o qədər özünə əmindir ki, o bilir ki, növbəti məsələ, mən təkrar ekspertiza təyin edilməsi haqqında vəsadət versən, həmən ekspertizanın keçilməsi onun işlədiyi idarəyə gedəcək. Ekspertlərdən Ələmdar Məmmədov özünü polis rəisi kimi aparırdı müdafiə tərəfinin verdiyi suallara, o da sualla cavab verirdi. Sizcə müdafiə tərəf şahid müdafiə tərəfinə sual verə bilərmi? Mən bir şey deyim sizə, onun polis rəisi kimi özünü aparmasının gedin köklünə baxın. O kimdir ki özünü polis kimi aparaq? Onu demişlər ki, bilirsən neynəsən, məhkəmədə müdafiə tərəfi heç vecinə dalmır. Sənin arxanda bilirsən. Verilən suallara da xatırlamıram cavabını verir. Düz deyir, bilsən nədir? Çünki bilirlər ki, bizim əlimizdə vəkillərin hansısa bir səlahiyyətləri kimisə cəzalandırır. Səlahiyyəti olan prokurorluqdur, bir də məhkəmədir. Onlar da sağ olsunlar, dostdurlar, bir yerdədirlər. Allah köməkləri olsun. Birlikdə hərəkət edirlər, ekspertə də deyirlər ki, narahat olmayasan, sən nə istəyirsən deyir, biz səni müdafiə edəcəyik. Mənim dediyim o deyil, mənim dediyim Zemfira ilə bağlı məsələdir. Aha. Biz deyirik ki, Zemfiranı çağırmışıq nəyə? Zemfiriyə deyirik ki, bax, belə götürək. Zemfiriyə biz o sualı vermədən, Zemfira qayıdıb deyir ki, bilirsiniz nə var? Məndən qabaq Haysel tədqiq elədi bunu. Mən sənə bu sualı verməmişəm. Sən niyə buna gedirsən ki? Deməli, sən örgədilmişsən. Bunu nəyə görə eləmişlər? Haysel Cavadova keçən dəfə dindiriləndə, biz Haysel'dən nəyə tələb edəcək? Bula, səndən qabaq Zemfira Məmmədova bu məsələni tədqiq eləyir. Bəli. 5 saylı obyekti o elə belə görür. Tədqiq eləyib o materialları, sonra sənə təqdim olunub da bu. Düzdür, deyir ki, yox, elə deyil. İndi bunu da gətirmişdilər, onu təksib elətdi mənə ki, çünki biz dedik, Nexanla yuyulub axı. Nexanla. Hə, Nexandır bilməm, Nexandır nədir, onunla yuyulubdur. Hə. Etiraf yuyulub. Elədi yuyulduğun. Hə, yuyulduğunu da etiraf elədi. Amma kimyəvi dildə. Başa düşdüm, indi kimyəvi dildə elədi, neynə də özü bilər, amma dedi ki, yuyulub. Mən onun kimyəvi dilini ekspertizə rəyində görürəm, orada yazıb yuyulmuşam. Yumağın da Azərbaycanın da belə götürək lüğətində onun belə götürək ki bir orfoqrafik lüğət var, bir də leksik formasında var da leksologiya. O sözün məzmunu var orada. Yuyulma nədən ibarətdir? Onu bilirik də. Məsələ nədən ibarətdir? Məsələ ondan ibarət ki, deyirəm yaxşı bu deyək biz birlikdə açmışıq o obyektlər. Deyirəm yaxşı sənin açdığın obyektlə. Niyə onun açdığı belə götürək obyektlər üst-üstə düşmür? Bəlkə birlikdə açmışsınız. Siz birlikdəsiniz. Birlikdə açırsınız, amma fərqli münasibət var. Bu da onu göstərir ki, o yalan danışırdı. Sadəcə onu örgədib gətirmişlər ki, həmən lifli ekspertizanın rəyi, belə götürək ki, sübutlar siyasından çıxmalıdır, ona görə ki, artıq o sındırılıb, ona görə ki, o əvvəlcə yuyulandan sonra... Mühür məsələsinə. Yuyulub gedib də ora. Yuyulub. Yəni, yuyulandan sonra artıq orada liftin çıxmasını Aysel Cavadov özü də dedi ki, mümkün deyil. Bu da dedi ki, mümkün deyil bu. Aydındır mənim dediklər. Məsələ bax, bunun üzərində idi. Yəni, onu hansı ki, keçən dəfə heç biz deməmişdik. Hansı ki, biz dedik ki, heç lazım da deyil. Aydındır, amma Dadaş İmanov nədəsə maraqlı idi. Və Dadaş İmanovun məcə hərəkətləri belə götürək ki, özünü saxlaya bilmirdi. Aydın formada göstərirdi ki, yəni mən burada ittihamçıyam. Mən ilkini ittiham eləyəcəm. Artıq o mövqe görür. Amma Dadaş İmanov bilmir ki, Dadaş İmanovdan sonra iki dənə instansiya var. Hətta üçüncü instansiya deməz, dördüncü instansiya deməzdim ona. Amma o da bir belə götürək ki, məhkəmədir. Özü də çox önəmli. Avropa İnsan Hüquqları Məhkəməsi. İndi Dadaş İmanov. Məhkəmə qərəzidir. Bir dəqiqə. Dadaş İmanov mənim qoyduğum məsələlərə cavab verə biləcəkmi? Qoya biləcəkmi? O cavablarımı qiymətləndirə bilərmi? Qiymətdən çox danışır. İndi verəcəm, görüm qiymət verə biləcəksən, sən ona çatacaq mən sözünü. Yəni, o yuridik sabah çatacaq onu qiymətləndirməyə. Ümumiyyətlə, bugünkü məsələ prosesi çox gərgin keçdi. Gərginlik tərəfinə belə... Mən gərginlik görmürəm. Mən sizə bir söz deyim. Mən bu məsələdə heç bir gərginlik görmürəm. Mən gərginliyi zaten görmürəm. Onların hamısı mənim əvvəlcədən bilirəm. Mən bir onları tanıyıram. Bax, dünənlərdə mənim bir işim olubdu. Orada da ölümlə bağlı götürüb tutmuşlar, qoymuşlar içəri. Dünən Ali Məhkəmə ləğv elədi. Bu elə bilir ki, yenə həmən vəziyyət deyil. Artıq vəziyyət dəyişməyə doğru gedir. Artıq məhkəmə belə götürək ki, Ali Məhkəmə əvvəlki məhkəmə deyil. Prokurorun protestini part-aparta orada təsirləyə qoya qırağa. Yox, bu belə deyil. Belə də olmayacaq. Artıq vəziyyət dəyişibdir. Amma bunu hələ də mən bu söyləyim, keçmişdə qalır. Ayılmır ki, vəziyyət dəyişir. Münasibətlər dəyişir. Artıq Ali Məhkəmənin hakimləri tamamilə fərqli düşüncədə olan adamlar gəlib ora. Ora eyni zamanda fərqli düşüncədə olan sədir gəlib ora. Burada qohumluq, nə bilim, dostluq, tanışlıq məsələləri artıq yavaş-yavaş ortadan qalxacaq. Və eyni zamanda artıq prokurorluğun diktəsi ilə qərarlar qəbul olunmayacaq.
bunda yadlarla çıkarsınlar. Yani bu meseleler artık değişikliğe doğru gedir ve ben dünenleri bu meseleni hiss etmişim Ali Məhkəmədə ve ben inanırım ki bu məsələdə bilmirəm, mən bəlkə də yanıla bilərəm, bəlkə də səhv edə bilərəm. Onların hansı qərar qəbul etməyini mən deyə bilmərəm, amma sezilən artıq nə isə deməyə əsas verir. Onların hərəkətlərindən doğan nəticələr var və mən ona rəğmən deyirəm ki, bunlar artıq istiqamət başqadır. İndi istiqamətin başqa olması nə deməkdir? Deyirik ki, ilkinin hadisə günü çəkdiyi videonu təmin eləmişəm, bunu elan elə. Deyir, eləmirəm. Qiymət verəcəm. Deyirəm ki, yaxşı, bunu eləmirsən cinayət işi materiallarında İlkin Süleymanovun evinə gecə saat 4-də Azər Məmmədov və Bakıdan gələn bir qrupa daxil olur və ondan səhərsi gün ora baxış keçir, oradan qan çıxır. Həmən sənədi, həmən polis əməkdaşının Murada zəngi var, onu çıxar. Deyir, mən onu təqdir eləmirəm. Yaxşı, mən başa düşünmürəm. Sən məhkəmə istindağında, məhkəmədə cinayət işi materiallarında olan sənədləri elan etməməlisən mi? Yaxşı, əgər tədqiq etməmsənsə o sübutu, sonra deyir ki, mən ona qiymət veririm. Tədqiq etmədiyim bir şeyə nə tər qiymət verə bilərsən? Yəni, bu bilmir ki, cinayət işi materiallarında olan sənədlər toplanma, sübutların qiymətləndirməsi belə ki, o toplanmalıdır, yoxlanmalıdır və sonunda qiymətləndirilməlidir. Aydın deyil mənim dediyim. Bu deyir ki, mən bunların heç birini eləmirəm. Bu nə deməkdir? Durub verir, məhkəmə istindağı mən yekunlaşdırıram. Təqsirləndirilən şəxs deyir ki, mənim vəsadətim var, sübutlar siyasından çıxarılmasına var. Deyir, yox, lazım deyil o. Mən başa düşə bilmirəm. Ümumiyyətlə, ilkinə sual verməyə imkan yox. Yox, ümumiyyətlə, mən bir şeyi başa düşə bilmirəm. Sən məhkəməsən, düzdür, səni bura qoyublar ki, sənə də 5000-6000 manatlı devlət sənə pul verir ki, ged orada ədaləti bərpa elə, devlətə qarşı vətəndaşın inamı qazandı. Səni ora qoymayıblar ki, gedib orada mən bu söz deyim sən. Gündə bir özünə fokus çıxardasan, deyəsən ki, yox, mən sənin vəsadətim. Sən nətər həmən vəsadət? Təqsirləndirilən şəxs sübutların siyasından çıxmaqdan vəsadət verə bilər. Hakim İmanov öz belə deyək də hür iradəsinə tabedir, yoxsa kimlərsə sifariş yerinə yetirir? Mən sənə bir şey deyim. Mən Dadaş İmanovun iradəsi ilə bağlı məsələni mən mübahisələndirə bilmərəm. Amma mənim dediyim odur ki, mən Dadaş İmanovun hərəkətlərindən doğan nəticəni deyirəm ki, artıq orada mən başqa şeylə sezirəm. Sənə deyirəm ki, vəsadət verir ki, vəsadət verirəm. Sübutlar yazın, deyir ki, vəsadətini yığışdır, mən sizin daha qutarıram. Yaxşı, niyə? İstintaq da qutardı. Da qutardı. Qutardı. Üçü artıq. İstintaq bitdi? İstintaq bitdi, belə qutardı, üçü çıxışlara getdi. Qarşıdakı məhkəmə prosesinə bağlı olacaq və orada nələr müzakirə olunacaq? Heç bir şey müzakirə olmayacaq. Müzakirələr qutardı. Artıq prokuror çıxışa vaxt istədi. Prokurorun çıxışından sonra da müdafiə tərəfi çıxdı. Nə vaxta təyin olundu va? Mən bir sözüm, yəqin ki, belə götürək ki, düyməyə basılıbdı. Yəqin ki, tez bir zamanda yekunlaşdırmaq istəyirlər və qərarlarını da qəbul edəcəklər. Çünki bu məsələni çox gecikdirlər. Hələ sağ olsunlar ki, bir 3 ilə qədər uzada bilirlər ki, biz sözümüzü deyə bilirik. Çünki 3 gün aşmışlar bunun üstünü. İşte mən 3 illərlə bizə imkan verirlər ki, fikrimizi söyləyə bilirik də. İndi yəqin ki, yekunlaşdırma da tez bir zamanda olacaq. Narahat olmayın. Yəni tezindən eləyəcəklər və nəticəsini də görürük. Sağ olun. Nəticəsi həbsdir. Mən bir şey deyim sizə. Mən istəmirəm ki, həbs olsun, amma görünən odur da. Gördüyümüz deyil. Qatil isə gizlədilir. Qatil gizlətmək məsələsi belədir ki, bilirsiniz nə tərəfdir? Mən yenə deyirəm məsələ. Bax, mən burada sübutları yenə deyirəm. Biz deyirik ki, sən sübut toplayıb gətirmisən, nə gözəl. Aydındır? Sübut toplayıb gətirmisən, biz də bunu müzakirə edirik. Sən topladığın sübut nədir? Bax, sən o boyda gedib, məni bilirsiniz nə tərdəsən, siz gedib o boyda ölkə prezidentinə məruzə eləmişsiniz ki, bu cinayətin üstünü mən açmışam. Düzdür, belə demişsiniz də. İndi mən deyirəm ki, mən keçən dəfə də bu məsələlə bağlı fikir bildirmişəm və yenə də deyirəm. Yaxşı, cinayətin üstünü açmışsınız da, düzdürmü? İndi mən soruşuram ki, ayın 8-də gəlibsən o evə girəndə, orada baxış keçmişsən, sənin müstəntiqin gəlib baxış keçib, heç bir şey tapmayıb. Onun da gəlib ora girəndə, o qan nümunəsi nətər oldu oradan tapdınız? Necə tapdınız bunu? Bu sual doğrudur. Sonra da uyğun gəlmədi heç nəyə. İlkin Süleymanovu aparıb qoydular belə götürək ki, polis idarəsində 6-sından, məhkəmə onu qəbul elədi ki, bəli, 6-sından 10-una qədər saxlanır. Mən deyirəm ki, cinayət prosesual məcəllə, şübhəli şəxs kimi saxlanmaq məsələsini götürür ki, 10 gün saxlaya bilərsən. Amma bunun üçün şübhəli şəxsin saxlanması əsas olmalı, yəni qərar olmalıdır. Hanı qərarın? 6-sı, 7-si, 8-i, 9-u, 10-unda şübhəlidir. 5 gün. 5 gün sən nəyindən saxlamısan onu içərdə? Özü də qəbul edir ki, mən onu qəbul edirəm. Düzdür? Təqsirləndirilən şəxsi neçə yerdə saxlamısan? Təqsirləndirilən şəxsi mən orada içərdə saxlayıb təzyiq edirlər. Düzdür? Eriyiblər də. Niyə? Onda mən sual edirəm ki, niyə saxlanmışdım bə?
Niye 5 gün gizlətmirsən? Niye uğramısan təhsirlənilən şəxsisən? Səbəb nə idi? 48 saatdan saxlayamazdı. O 48 saatdan da artıq şübhəli kimi saxlayamazdı. Hətta birbaşa aparmalıydı, ya başı buraxmalıydı, ya da təhsirlənilən şəxsində cəlb edib göndərməliydi məhkəməyə. Eləməmsən də bunu. 5 gündə heç bir əsas olmadan saxlanmır. Şahid kimi saxlayamazdı. Bunu 8-də şahid kimi dindirirsən. Özü də qəbul edir ki, 6-sı, 7-sü, 8-də şahiddir bu, düzdür. Şahid qismində də dindirirsən, cinayəti etiraf eləmir. İşləsən mən, deyir ki, mən cinayət zədə eləməmişəm də. 9-unda nə baş verir? Təzdən bunu dindirirsən və bu deyir ki, mən bu cinayət eləmişəm. Bilirsən nə baş vermişdir? Bunlara təpindilər ki, get cinayətin üstünə aç. Get cinayətin üstünə aç, keçdi mə. Bunlar qaldılar burnuqa burnuqa. Baxdılar ki, ən real burada qurban kim ola bilər? İlkin, çünki ilk dəfə hadisəni görən budur. Bunu gördü, gətlə bunu sallar içəri, sallar içəri, qoydular ayaqlarının altına, döydülər, dedilər ki, etiraf elə ki, bura. Yaxşı, etirafımda başa düşdüm. Qulaq, mən deyirəm ki, bunu 1000 dəfə deyirəm, 2000 dəfə deyirəm. Bilirsiniz, sən işin takçısan da, mənim qabağımda gətirib qoyurlar ki, bu şəxsi dindir, gör, bu cinayəti edib eləmir. Da. Polis gətirib deyir ki, mən bunu deyilir, qala bunu dindir. Mən də dindirirəm, müstəndiqim. Deyirəm ki, danış da hadisəni. Bu deyir ki, bax, belə elə, götürdüm yerdən, bir dənə daşı vurdum bunun başına. Baxıram, çox ekspertiza bu yalanı açıb. Ekspertiza əlində axı bir daş deyir, 5 dənə zərbə var axı. Bu nəfər oldu. İkinci məsələ deyir ki, mən bunu ayın 6-sında öldürdüm. Ekspert deyir ki, yox, bu ayın 6-sında öldürməyib. 4-ü, 5-in nəhərdəcə öldürülür də. 2-4-ü. Niyə mən bu söz deyimsə? Mən niyə yalan deyirəm? Əsas odur ki, demişəm, öldürmüşəm. Mən niyə yalan deyirəm? Deyir ki, bu otaqda saxlamışam. Bu otaqda mənfidir. İşləsən mən. Heç nədə tapılmır. Yox, mənfidir də orada bir şey, temperatura. Amma ekspert deyir ki, bu meyid o vaxt çürüyə bilərdi ki, 25 dərəcə ən azından otaq temperaturu olsun da. Düzdür. İndi mən bu söz deyimsə, mən 47 gün bunu burada saxlamışdımsa, nəyə görə belə götürəndə mən bu sözümsə, bu adam tez çürüyə bilər də meyidi. Bir ekspert ona görə mənə deyib ki, 2-3 gün bundan qabaq öldürülüb. O da deyir ki, otaq isti olduğuna görə belə tez çürümə baş verir də. Bu məsələnin bu tərəfi. Bu sübutları ilkinin ifadəsi bu deyil. Bundan ibarətdir, düzdür. Bu da iş materiallarında olan sübutlarına deyir ki, bu nefti töktüm onun üstünə yandırdım. Deyir ki, bu 300 qram nefti deyil. Bununla da kömürləşmə ola bilməz. Bunun ekspertdə öz cavabında dedi bunları. Aydındır. İndi yaxşı, mən də deyirəm ki, indi sən nəyinə mənə eləyirsən ki, ikinci törədim. Deyir ki, qan oradan çıxıb. Deyirəm, qan yuridik anlamda əsaslı sübut deyil. Ona görə ki, əsaslı şübhədən kənar deyil. Gördün, ekspertə deyir ki, bilər. Bilməyə də bilər də. Düzdür. Bu artıq möhtəbər sübut, yəni necə, şübhədən kənar sübut deyil də. Şübhəli sübutdur. Bunu qoydum qırağa. Bir bu deyil, sən üfürdüm. İkinci lift ekspertidir, əyinə geyinməyən, tumandan geyib şey çıxardıblar, adı nədir, lift çıxardıblar, düzdür. Mağazadan alınan paltar. Mağazadan alınan. Üçüncüsü, mən bir söz deyim sizə, o lifi, paltar yuyulandan sonra lift çıxardıblar, bu məsələ də var. Dördüncüsü, Aysel də deyir ki, ocağın qırağında da düşəndə o liflər onun üstünə gelə bilərdi, eyni zamanda otaqda da açılıbdı. Otaqda da, bəli, o liflər bir-birinə paltarlara toxunur. Yaxşı, bununla, bu, sübutu bu deyil bunun. Budur da, bunun 3 dənə sübutu var da. Başqa sübutu yoxdur ki. Düzdür. Deyir ki, qardaş, bu sübutlar təqsirləndən şəxsin təqsirli bilinməsi üçün kifayət etmir. Çünki sübutların kifayət etməsi məsələsidir. Başqa üçün, sənin topladığın sübutlar, yoxladığın sübutlar kifayət etmir. Yəni, sübutların toplanması, yoxlanması, qiymətləndirməsi, kifayət etməsi məsələsi vardır. Yəni, sən kifayət etdikdə artıq bunu tuta bilərsən. Kifayət deyil axı bunlar. Yəni, şübhəli sübutlardır. Başa düşdün mən. İndi mən bir söyləyim, nə qoşayacaqsan da Allah? Bax, belə götürək ki, bu qanun verəcəksən. Bir dənə belə götürək ki, ilkinin ifadəsini qoyacaqsan ora, düzdür. Bir də ki, ekspertizələrdir, düzdür. Bu ekspertizələri də, mən bir söz deyimcə, özlüyündə dediyim kimi şübhəli məqamlar. Nədir məqsəd? Yaxşı, mən bir şeyi başa düşə bilmirəm. İlkini niyə tutmalısan? Sən cinayətin üstünə açmaya bilərsən də, çünki sənin dövlət orqanlarında işləyən o polis əməkdaşları, istintakçıları savadlı deyillər və aça bilmədilər də bunun üstünü. İndi burada günah, mən bir söz deyimcə, İlkin Süleymanovun deyil ki, İlkin Süleymanov aparıb çox. Günah istintakçılarda normal istintak aparıb cinayətin üstünü aça bilmədilər. Ona görə ilkini götürüb içəri. Bunlar deyir ki, yox, mən bacarmadığım bir şeyi mütləq kimisə üstünü atmalıyam. Niyə?
Neye göre? Kim verir sana bu hakkı? Gece saat 3'te 4'te neye gelmiştin ikinleri? Bu sana soruşacaklar. Deyirəm da bu qan nümunələrinə bağlı məsələlər ki var. Bunların hamısını mən demişəm ki, yəni nədir da bunlar? İndi də mən bu söz deyim. Geçsinlər, mən deyirəm qan nümunələri ikinci qrupda. İkinci qrup 100 dənə yox, bəlkə də 100 min adam var. Su, ged onu de. Liflərlə bağlı məsələdir. Mən yenə deyirəm, yaxşı, bu 40 gün yatdığı qadiyalın üstündə niyə o lif tapılmamışdı? Bunu cavab versin da buna. Gəlirlər, mən bilirsin, biz nəyə şey deyən kimi burcudurlar. Bilmirəm, xatırlamıram, onu deyə bilmərəm, bunu deyə bilmərəm. Və sən nəyə qoyublar? Çünki, mən bilirsin, deyim, onlar daha göstəriş nəyi deyirlərsə gedib o rəyi də verirlər. O rəyi də veriblər, mən də bilirsin, alternativ ekspertiza olmadığına görə onlar sağa da vururlar, sola da vururlar. Alternativ ekspertiza olsa, sər üçün mənim o rəyi mübahisələndirmə imkanım olacaq. Sər də vəsatət verən kimi bir yaxşı ekspert çıxır, vəsatlandırıb qoyacaq qabanı ki, sən yalan deyirsən, bax buna görə. Aydındır mənim dediğim. Məsələnin kökü buradadır. Mən də deyirəm ki, qardaş, mən bu günlərdə mən bir söz deyim sizə. Bu işin axırı burada söhbət bilirsiniz nədən gəlir? Burada söhbət konkret olaraq ölkə prezidentinin bir tapşırığı var idi. Ölkə prezidentinin bir tapşırığı var ki, bu cinayətin üstünü açın və ölkə prezidenti də baxdı. Vermişdi. Ölkə prezidenti bu məsələyə qarışmalı idi. Ölkə prezidentinin o qədər işləri var ki, onlar xırda məsələlərdir. Adi bir qətl hadisəsidir. Bunun üstünü açmaq prokurorluğun və polisin işidir. Axırda bunlar gördü ki, hərəkət yoxdur. Ölkə prezidenti bu işə qarışdı. Gedin bu işi kim üstünü açırlar. Bunlar nə edirlər? Ondan sonra düşdülər ayağa. Bunlara gələ kimsə nəsə desin ki, bunlar eləsin. Bunlar yoxsa həmin vaxtı da düşdülər hərəkətə. Prezidenti getdi deyir ki, bəs biz cinayətin üstünü açdıq. Ha, bunlar axı prezidentə bunu deyiblər. İndi bütün rıçaqlardan istifadə edirlər. Artıq baxırsan ki, vəziyyət hara gedir. Da? Çünki bunlar durub, açıq deyirəm ki, prezidentə bir yalan danışıblar. Yalandan deyirlər ki, yalandan deyirlər ki, yəki cinayətin üstünü açdıq. Mən belə başa düşürəm, müdafiə tərəfi. İndi də bu günləri, çərçivə günü prezidenti çağıracaq ki, əgər burada məhkəmə bərad versə, ya da apellyasiya olsun deyə ali məhkəmə, onda o prezidentin sözü deyənlər çağıracaq, bura gəl görüm sən. Hakim olunmalıdır. Sən bura gəl görüm, sən bu işləri, bu işlərin başında kim durub? İlqar Qılıcov, Kamal Qılıcov idi üstündə qaparan. Nadir Mirzəyev, gəl görüm bura sən. Ölkənin həmin vaxtı baş prokuroru vardı, Zakir Qaralov, baş prokurorun birinci müavini. Rüstəm Usubov, Eldar Rəhimov vardı, ağır cinayətlər idarəsində. Gəlin görün bura, siz deyirdiniz, bəl cinayətin üstünü açmışam. Və hanı bu? Hanı bağışdınız? Və bu təpkini, prezidentin bu təpkisini onlar artıq hiss edirlər və görürlər. Ona görə də bütün rüçaqlardan istifadə edəcəklər öz ittihamlarını, öz şərböhtanlarını keçirmək üçün. Amma mən belə götürək ki, təhcəcə Gəncə Ağır Cinayətlər Məhkəməsinə ibarət edir ki, Azərbaycan Respublikasındakı məhkəmələr 3 pilləli məhkəmədir, apellyasiyonlu məhkəmə və eyni zamanda da ali məhkəmə var. Ali məhkəmədir, yəni... Ölkədə məhkəmə ədalətinə inanırsınız? Ölkədə məhkəmənin ədalətinə inanıram mı? Mən bir şey deyim sizə, məhkəmənin ədalətli olması üçün müəyyən şərtlər lazımdır. Birinci növbədə məhkəmənin müstəqilliyi lazımdır. Siz elə bilirsiniz ki, hakimiyyət bölgüsü elə belə doğmadı. Belə götürək, Charles-Louis Montesquieu ilk dəfə hakimiyyət bölgüsü prinsipini ortaya atanda katolik kilsəsindən çəkindiyinə görə o bölgünü belə adlandırmışdı. Xristiyanlarda kim müqəddəsdir, kim ata, oğul müqəddəs ruh naminə. Deyirdi, ata qanunvericidir, oğul icra edicidir, müqəddəs ruh məhkəmədir. Aydındır mən deyirəm. Yəni, söhbət bundan gedir ki, məhkəmə hakimiyyətinin müstəqilliyi olmalıdır. Məhkəmə hakimiyyətinin. Düzdür, qanunvericilik baxımından müstəqillik təsbit olunub, göstərilib. Amma mənim dediyim ondan ibarətdir ki, mən bu günləri müsbət məqamlar da var. Bunları deməsəm olmaz. Çünki bax elə dünənki işimlə bağlı ali məhkəmədə bir işim vardı, ləğv elədilər. Hə. Amma inan müəllimdə gələndən sonra inanmaq istəyirəm ki, ədalətli məhkəmə olacaq. Olacaq. Yəni mən artıq inanmaq istəyirəm bunlara ki, artıq bəsdə ölkə prezidenti də belə götürək ki, mən hesab edirəm ki, artıq iradə qoyub ortaya ki, bu məsələ düzəlsin. İnan müəllimin nəyə görə mən ora sədri təyin edilməsini müsbət qarşılıyorum. Bu ən azından prokurorluqdan gəlmədi. Başqa dövlət orqanlarından belə götürək ki, hansı ki, hakimlərin içərisindən gəlmədi. Müstəqil bir şəxs kimi kənardan gətirildi orada oturdu və mən hesab edirəm ki, əgər o məhkəmə sisteminin düzəlməsində maraq olmasaydı, heç inan müəllimi gətirib ora qoymazlar, elə bu məhkəmənin içərisindən bir nəfəri gətirib qoyardılar da. Yəni deməli burada hardasa bir siyasi iradə var. Və siyasi iradə varsa, mən hesab edirəm ki, burada
hüquq da hansı ki hərəkətə keçirir. Çünki siyasi iradə olmadan hüquq yelkənsiz gəmiyə bənziyir. Yəni o belə götürək ki, yelkəni yoxdur, tez dayanacaq. Amma siyasi iradə varsa, məhkəmə sistemi düzəlməsinə dair bu məsələ artıq gündəmə gətirilmişsə, mən inanıram ki, məhkəmələrdə vəziyyət düzələcəkdir. Yəni, məsələ buradadır ki, bu artıq cəmiyyətin tələbidir. Artıq cəmiyyətə belə götürək ki, cəmiyyətin yaşaması üçün, belə götürək ki, qabağa getməsi üçün ədalətin olması birinci şərtlərdən biridir. Çünki insanlar üçün bir məna şəbəkəsi olmalıdır. Hətta onu yaşadan, onu belə götürək qabağa aradan aparan bir məsələ olmalıdır. Bu ədalət deyilən bir şeydə mən hesab edirəm ki, o mənalardan biridir. İnsan həmişə ədalətə, belə götürək azadlığa, hansı ki, həqiqətə can atır. Mən hesab edirəm ki, məhkəmə hakimiyyətinin mövcudluğu cəmiyyətin belə götürək ki, həmi sabitliyi baxımından çox önəmlidir. Eyni zamanda insanların dövlətə qarşı inamının formalaşması baxımından çox önəmlidir. Siz bir şeyə fikir verin ki, Amerika Birləşmiş Ştatlarının 50 ştatı var. O 50 ştatı bu günlər bir yerdə saxlayan yeganə struktura ABŞ-ın Ali Məhkəməsidir. O qədər əsaslı, o qədər ədalətli qərarlar veriblər ki, ştatlar hansı ki, ayrılmağa meyilli olanlar olub, ancaq o qərar o qədər əsaslıdır. Bilirsiniz də, oradakı Ali Məhkəməm də Konstitusiya Məhkəməsi səlahiyyətini yerinə yetirir və ştatlar arasındakı həmişə mübahisələri həll edilir. Və buna görə görürsünüz, bu günləri ABŞ-da bu sabitlik var. Ştatlar hansı ki, fərqli ştatlar var, özlərinin müstəqil qanunvericiliyi falan bəsməkən, amma buna baxmayaraq bir yerdə yaşaya bilirlər, federativ formada yaşaya bilirlər. Yəni bunlar, bax bu ədalətli məhkəmənin olmasından doğur. Və biz niyə düzəlməyək ədalətli məhkəmə? Yaxşı, niyə ədalət bizə lazım deyir ki? Ədalət hər kəsə lazımdır. Mən hesab edirəm ki, hakimiyyətdə olanlara da, müxalifətdə olanlara da, adi vətəndaşlara da hamıya lazımdır ədalət. Hər kəsə lazımdır. Çünki ədalət olmayan yerdə sabitlik də olmayacaq, orada qanunsuzluq da olacaq, dövlətə qarşı inam da öləcək. Mən hesab edirəm ki, inam müəllimində Ali Məhkəməyə hakim sədr qoyulması yəqin ki, vətəndaşların məhkəmələrə olan inamını artıracaq. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Sağ olun. Hürmətli izləyicilər, nəzərinizə çatdırım ki, bugün İlkin Süleymanovun məhkəmə prosesində məhkəmə istintaqı yekunlaşır. Hazırda biz onun qardaşına yaxınlaşırıq. Qardaşı Adil Süleymanov bugünkü məhkəmə prosesini izlədiniz və məhkəmə prosesində 4 şahid ifadə verdi. Üçü ilə bağlı danışdıq, yəni Ələmdar Məmmədov, Zinfira Məmmədova və Eşan Məmmədov. Daha sonra isə Nərmin Quliyevanın nənəsi Minayə İsmailova ifadə verdi. Bugünkü məhkəmə istintaqı ilə bağlı qeydlər aparırdınız. Məhkəmə istintaqında bu, deyək ki, ekspertlərin verdiyi cavablarla rəylər arasında üst-üstə düşməyən ziddiyyətli məqamları aşkarlaya bildinizmi? Əlbəttə ki, yenə çox sağ olun ki, vəziyyət çəkib gəlmişsiniz. Deməli, burada birinci Zeynfra xanım dindirdiniz, Zeynfra Məmmədova. Bilirsiniz ki, orada vəkilimiz də o dedi ki, bəzi sizin sənəd üzərində işlədiyiniz sənədlərlə dedikləriniz üstə düşmür. Məsələn, orada soruşdular ki, siz fikir verdinizsə Zeynfra xanım danışarkən, siz Aysel xanımın aidiyyəti olmadan Aysel xanım haqqında danışdı. İlifli ekspertisindən bağlı. Bəli. Zaten bizim vəkillər əvvəldən demişdi ki, biz qənaətə gəlmişdilər ki, Zeynfra Məmmədovanın bizim vəkilimiz səhvləməmişə Zeynfra Məmmədovanı çağırmamışdı. Əvvəl çağırmışdıq. Sonra dedi ki, artıq mübahisə olandan sonra bizə 2 dənə DNK ilə bağlı ekspert lazım idi. Mənim xatırladığım qədər budur. Amma Zeynfra Məmmədov gəldi, dedi ki, sualsız asıl dedi ki, biz Aysel Cavadova ilə bir yerdə orada, yəni Litv ekspertisindən bir yerdə idi. Vəkil dedi ki, bizim mən sualı vermirəm sizə. Nə zərurət var ki, o söz deməyə? Yəni, bilirsiniz, orada 5 nömrəli obyektin içində axı fərqlər əmələ gəlib. 5 nömrəli obyektin içindən ilkinə aid, Nərminə aid o 5 nömrəli obyekt olub, hansı ki, onun içindən qablaşdırarkən bir torbadan nə qədər qablaşdırarkən onu demək istəyirəm. Yəni yalnız yanmış çıxol parçası və qara parça olduğu qeyd olunur və fotoşəkil də çəkilir. Amma sonra Aysel xanım onun içindən 4-5 dənə əşya çıxarır, cins şalvar çıxarır, qırmızı parça çıxarır, ağ sərüşkanın qalıqlarını çıxarır. Cins şalvarın qalıqlarını və bunları çıxarır və bunun üzərinə ilkin paltarın listini çıxarır. Bu təsadüfidirmi sizsə? Əlbəttə ki, təsadüfidir. Amma Zeynfra xanım deyəndən sonra vəkillər sual verdi, dedi ki, biz bir yerdə açmışıq. Axırda o sual verdilər, bir yerdə açmışsınızsa protokolda niyə siz ikinizin, siz və Tamilla xanımın adı var, cavab verənmədi. Sonra yaxşı dedi ki, axı sizdə qədər orada bir şey var. Deməli, o deyir ki, yəni əslində uyğunlaşdırmaq çalışırdılar ki, uyğunlaşdırsınlar ki, sanki Zeynfra Məmmədovdan əvvəl Aysel xanım açmış kimi göstərmək istəyirlər, amma alınmadı. Çünki niyə görə? Orada sual verdi vəkilimiz ki, sizə gələndə üstə nə yazılmışdı?
Nadir Mirzəyev də, Nadir Mirzəyev də imzası olan bir sənəddə də o cürdür. Dedi, yaxşı, onda sizdən, əgər siz başqa bir ekspertə verməyə ixtiyarınız var mı? Dedi, yoxdur, yox, bunu verməyə ixtiyarımız yoxdur. Deməli, onda belə çıxı ki, şöbəyə gəlmişdirsə, siz, sizə birbaşa ilə 14-də sizə gəlib, 17-sində isə Ayçiçək xanım açıb, sizdən 3 gün sonra açılıb. Bu necə ola bilər ki, 14-də sizə gəlibsə, 3 gün, siz ondan, amma deyir, əslində, litri bizdən qabaq açmalı idi. Açmalı idi, amma sənəd üzrə sən açmışsan. Sənəd var ki, 14-də sənə gəlibdir, sən qəbul etmişsən, 17-də isə Ayçiçək xanım açıb, zaten Ayçiçək xanım ifadəsində də var ki, bundan qabaq, ondan qabaq Zemfira xanım 5 nömrəli obyekti açıb. Deməli 5 nömrəli obyektin içindəki detallar sonra nə əlavə olunmuş detallardır. Hər bir protokolun içində yoxdur. Ekspertin öz nömrəsi ilə mühürlənmişdir. Bəli, bəli. Hər kəsin öz nömrəsi var. Yəni bir daha təsdiq olundu ki, bəli, bu artıq Zalim müəllim demiş, litri ekspertisə elə təkcə burdan müdaxilə ilə bağlı artıq dərhal qüvvədən düşür. Hələ onun mötəbərliyi olub olmamasını demirəm. Bu saxta faktlar zaten onu göstərir ki, 5 nömrəli obyektin içində olmayan materiallar salınır, sonradan belkinə paltarı da sürtülür və ondan sonra da bu qənaətə gəlməyə tam əsas verir. Digər tərəfdən orada Elşən Məmmədov var qrupla bağlı. Əslində inanmısın mən bax o belə deyək də sübutlar açılanda ki hər şeyləri bir çoxunu bir yerə yığmışlar. Niyə bir yerə yığsınlar? Şairə ayrı salafanlara qoymaq olmazmı? Yox, bilirsiniz nətər. Bu əlbəttə ki ayrı-ayrı nömrələr. Ayrı-ayrı olub da elə bəs. Bəs ayrı-ayrı olub da siz tamam bir göstərdiniz. Üzr istəyirəm. Siz çox gözəl məntiqli sual verdiniz. Əslində ayrı-ayrı olub. 5 nömrəli obyekt yalnız çox qalıq olub. Siz çox gözəl sizin məntiqli bax görürsüz sizin məntiqiniz var və düşünürsüz ki ayrı-ayrı olmalıdır. Niyə bir olmalı? Düzdür? Çox gözəl məntiq. Ayrı-ayrı da olubdu. Bəs məs bu da onu göstərir ki bax çox gözəl yerində sual verdiniz ki, sual verdiniz ki o 3 dənə obyekt onun içində gəzirdi. Ay, niyə ayırmırdılar? Deməli, olmayıb. Deməli, zaten əvvəldən bunun içində yalnız çıxıl qalıq olub. Sonradan uyğunlaşdırıblar və ilkinin paltarını da sürtülmüş. Əgər sonradan paltar bunun içində giribsə, biz nə düşünməyə əsas verir? Əsas verir ki, əvvəldən olsaydı, inandırıcı olardı. Bəli, maddi suma saxtalaşdırıb. İkinci məsələ, o Elkən Məmmədov qrupla bağlı. Mən şəxsən ona özüm də şəxsən şifahi olaraq çöldə təşəkkürümü bildirim ki, çox sağ olun. Həqiqətən obyektiv qərarınıza görə çox sağ olun. Səbəb nədir? Elkən Məmmədov dedi ki, qrupla bağlı, mən qanun qrupunu təyin etmişim, 27-si yanvar qurtarmışam. Sual verdilər vəkillər, 27-sinə qədər siz bunu müstəndiqə deyə demişsinizmi? Dedi, qətiyyən. Özü də eşitdirdə qətiyyən. Çünki bu məxfi sənəddir. Dedi, ola bilərmi ki, siz qeyri-rəsmi məlumat verə biləsiniz? Dedi, qətiyyən. Bu məxfi sənəddir. Nəinki məlumat vermək? Gəlib özü sənəd götürəndən sonra, hələ 27-dən sonra məlum ola bilər. 28 oxuyar, 30 oxuyar, 10 işidir. 27-si mən onu təqdim eləmişim ondan sonra. Deməli, bura bir sual çıxır. Əgər 27-si bu sualın üzərində 5 yerdən qan tapılmaqla bağlı o təqdimatın rəyi 27-si çıxıbdır. Yəni, bir dənə sualın üzərində tapılan qan və 5 yerdən tapılan qanın insan qanının qrupunu təyin edə bilmirlər. Yalnız sualın üzərində çıxan qanın ikinci qrup olmasını 27-si müəyyən edilirsə, Zabim mənim çox gözəl dedi. Ombudsmana Zakir Qarlı ondan 5 gün qabaq yazdığım məktubda ikinci qrup göstərilirsə, siz də bu nəyin göstəricisidir? Əgər zaten Nərmin Quliyevan qanun qrupu hələ çıxmayıb onda. DNK da bilirsiniz ki, olubdu fevral ayında ondan bir ay sonra. Bəli. Nərmin Quliyevan qanunda sənədlər üzərində 4-cü qrup göstərir, düzdürmü? Bəli. Burada necə düşünə bilər ki, Zakir Qarlı ki, bu Nərmin Quliyevan qanıdır? Necə düşünə bilər? Və Nərmin Quliyevan qanı da ikinci qrupdur və daşın üzərində tapılan qan da ikinci qrupdur. Bu siz sadəcə bizi dinləyən insanlara sual verirəm. Necə düşünə bilər ki, 27-ci bu adam rəyi hələ çıxartmamış və deyir ki, mən verməmişəm, verməyə də tam ixtiyarım yoxdur məxfi sənəddir. Deməli, burada bir iki nəticə var. Ya Zakir Qaralov bu qanın ora atılmasını bilib ki, ikinci qrup kimi atıbsa bilib onu tanıyır ki, ikinci qrup qandır. Ona görə əvvəldən yazıb, məktub var rəsmi. Ya da ki, bununla bağlı saxta rəy alıblar və məcbur edirlər. İki variant var. Saxta rəy alıblar. Və siz təsəvvür edin ki, ayın 9-unda bilirsiniz ki, həmin qanda mən şübhəli olduğum daha ayın 9-unda bizim evdən qana bənzər ləkə tapılır, ikinci qrup oldu divardan. Axı ayın 8-də protokol var, Zabim müəllim deyim, 8-də protokolda 1 saat 20 dəqiqə yoxlama olubdur. Yoxlamanın protokolunda qan tapılmayıbsa, 9-unda 40 dəqiqəli protokolda necə tapıldı qan? Üçüncü məsələ, zaten 9-unda şahid gəlmişdi o gün kesində fəki, mən 9-unda iştirak eləməmişəm, mənim yadımız yazılıb ki, güya qan tapmışıq, mən iştirak eləmişəm. Mən orada iştirak eləməmişəm. Mən orada sizlə iştirak elədiyim vaxt qan tapılmayıb. Deməli 9-unda heç qan da tapılmayıb. Əslində qardaşım da deyir, qan 10 günü səhər tapılıb. Gecə bizim evə polis səhər girib, ondan sonra da bizim evə girdikdən sonra bunu bugünkü məhkəmədə O qan da insan qanı olduğu məlum. Üzr istəyirəm, Azər Məmmədov, Zabim müəllim ona görə deyir, Azər Məmmədovun dindirilməsini niyə istəyirdi ki, İnantin idarəsi? Azər Məmmədov kesən nə dedim, kesən məhkəmələrdə? Dedim, mən Murada zəng eləməmişəm, orada da olmamışam. Belə bir söz dedi, olmamışam və zəng eləməmişəm. İnantin idarəsinə gəlməyib. Yaxşı, üzr, o təqiq olunmadı əslində. Olmamışam və zəng etməmişəm. Bu nə deməkdir? Amma antin dairələrində var ki, o saat gecə saat 4 dairələrində zəng gəlibdi. Deməli Azər Məmmədov yalan danışır. Belə burdan görsənir ki, ifadələrində ziddiyyət var və yalandır. Bu zəng olub və zəng gəlib. Bunu tədqiq eləməklə bağlı. Niyə
Niye axı istəmirik? Əgər ədalətdə qərardan söhbət gedəcəksə. Nərmin Quliyevanın qanı ilə bağlı qoy mən bunu deyim yadımdan çıxmamış. Bundan öncəki ekspertiziya rəhbərlik eləyən, bütün qrupa rəhbərlik eləyən ekspert dedi ki, biz qan tapa bilmədik yanmış, közərmiş halda olduğuna görə. Ürəyindən 30 milli. 30 milli, o da maye deyildi. Bax, cinayət içində də yazılıb. Qatılaşmış. Həm cinayət içində də var. Hemoliz vəziyyətində 30 milli qan götürdü. Bu gün isə deyirlər, maye halındaydı. Özə 80 milli. Özə 80 milli. Bax, onu sual verməyə çalışmışdır. Bu qan hardan alınmışdır? Siz düşünürsünüzmü ki, bax, məsələn, indi belə danışırlar adamlar, deyirlər ki, niyə Şəbnəm Quliyevanı da aparmışlar Bakıya? Nə ehtiyac var idi? Atasanası var idi səhər. Tamamilə haqlısınız. Baxın, onun ikinci bahisini səhəniz qurubdur. Biz belə də bilmirik, onu deyə bilmərik. Amma bir söz deyim, əslində çok gözəl sualdır. Bəlkə ikinci qrup kağız yollayıb öyrənə bilərsiniz. Əslində çok gözəl sual. Əslində hakim özü də qərar qəbul etmişdi ki, qrupla bağlı valideynlər gəlsin. Amma çox üzr istəyirəm, çok gözəl yerə vurladınız. Bax, biz şübhə doğurur da onun evlatlarına Bakıya getməsinə şübhə doğurur, düzdür? Bugünkü şübhədir biraz da artırırmı ki, onun maye qanı deyir. Mənə gələn maye qandı. Axı, meyit, üzr istəyirəm. Ekspert rəy deyir ki, bəli, hər ikisi maye qandı. Maye qandı. Özdəki bioloji ekspert 80 milli qan təqdim olunub. 30 milli buradan qan götürülüb. Meyidi yaran ekspertlərə deyir ki, biz 30 milli götürmüşük, düzdür? Məhkəmədə şahid olmuşuq. O da ürəkdə. Balaca ürəyi vardı onun. O da hemoliz vəziyyətində. İndi 80 milli qan necə getdi çıxdı ora? Və təmiz özə deyir duru forma, qatı deyildi, laxtalanmamışdı. Laxtalanmamışdı. Duru formada. Mən sizə bir sual verirəm. Sadəcə özünüz düşünün. Ayın 17-sinə qədər bu qan necə duru qaldı? Ekspert deyirmi ki, hələ taplana qədər söhbət edirəm. Ekspert deyirmi ki, şun qabaq öldürülüb. Düzdürmü? Ürəyindən qan çıxırmı? Qan oradan götürüb qaba qablaşdırılırmı? Göndərilmi? Bu qan necə oldu 17-sinə qədər siz demiş? Maye halda qaldı. Qatlaşmalı idi. Ölmüş bir insanın üzərindən qan götürüblər. Özə deyir, nə hemoliz deyildi ha. Biz özümüz hemoliz vəziyyətində saldıq. Ölmüş və bir neçə gün əvvəl yandırılmış insan da maye qan qala bilməz. Digər tərəfdən şahidi olduz ki, dedi ki, biz özümüz hemoliz vəziyyətində saldıq. Düzdür, hemolizə özümüz saldıq. Maye. Amma ekspert rəyində var ki, hemoliz vəziyyətində qan hemoliz vəziyyətindədir. Və burada şübhələr artırmı ki, DNK ilə bağlı olunan rəylər şübhə doğururmu? Bəli. Bir daha şübhə doğurur. İndi biz də bununla bağlı. İndi bilirsiniz son məqam nədir? Artıq biz bu davranışlar bizə heç bizi açmır, amma hər şeyin təşkilatçısı da, biləni də, hər şeyi gözəl bilən də ucallıqdır. Hilələri pozan da ən gözəl şəkildə ucallıqdır. O misal var, Mixı Mismar edən də ucallıqdır. Biz Allaha sığınmışıq, ən yaxşı, ən gözəl hakim onu bilirik. Bu hakimləri isə qərar çıxarır, çıxarsınlar, özləri bilərlər, Allah bilər. Zaten biz bu işi Allaha həvalə eləmişik, biz haqqın mübarizəsini aparıq. Burada o qədər ziddiyyətlər var ki, artıq bu onu göstərir ki, meydin o meydin olub olmaması. Artıq belə deyim də, DNK-nın düzgün aparılmaması. Zaten yeterince artık aslında bunu şərif maraqlanmalıdır. Bunu valideyn maraqlanmalıdır. Biz bugünə kimi, zalim mənim dedi, çox üzr istəyirəm. İlkinin günahkar göstərdiyin 3 tane şahid qoyublar əsas, 3 tane sübut qoyublar. Nədir? İlkinin ifadəsi zaten düzgün deyil, görürsünüz de düşmür. Lifli materiallar gördünüz ki, saxtalığı nə qədər götürürüz. Başqa qandır, qanın özünün belə 27-ci cavabı çıxan qanın haqqında 23-də apellyasiya məhkəməsində Zakir Qarolov məktub yazır. Bu bir daha onu göstərir ki, Zakir Qarolov bunu onu deməyə əsas verir ki, bu cinayətlə bağlı ciddi detallar bilir. İşkəncə altında ifadə verdiyi də təsdiqlənir. Bəli, alçına tutulmasını hakim qəbul eləmədi ki, hakim dedi ki, antin dairəsinə görə qəbul etmirəm ki, alçına tutulmamasını, yəni kim etiraz edir ki, bu altına tutulmayıb. Ham deyir altına tutulub. Burada məhkəmədə ham deyir altına tutulub. Deməli burada birbaşa heç meydin olub olmaması da artıq kənar qırağında qalır. Ekspertlərin rəyi də hər şey kənarda birbaşa ilkinə bəraət lazım. Birbaşa verilməlidir. Mən düşünürəm ki, bu artıq ilkinin günahkar olmasını göstərən heç bir fakt yoxdur. Hətta toplanmış materiallar, üzr istəyirəm, lifli materialların saxtalığı çıxması da belə. Qanla bağlı üzə çıxması da belə bunu göstərir ki, ilkin bu cinayətlə əlaqəsi yoxdur. Yenə də Allaha sığınmışıq. Allah ümid edirəm ki, həm də olsun Allah, biz dualar edirik və biz əlimizdən gələn mübarizəni aparırıq və haqqın uğrunda mübarizə aparırıq və burada bir dənə yer gəlmişən söz deyim. Dünən bir mən keçən əvvəl bir kanalda çıxış eləmişdim. Çıxışın altında gördüm ki, dünən Kural TV-də bəli. Çıxışın altında gördüm ki, bir saatın içində 500 dənə rəy yazıblar. Eyni məzmunlu. Yəni burada söhbət nədən gəlir? Bizim polislər yaxşı polisdir. Sanki mən də deyirəm, bəli. Təbii yaxşı polis. Bəli, mən də deyirəm. Amma hər yerdə pisləri biz, var. Bəli. Zakir, yani, üzr istəyirəm. Mən fikrimi tamamlayım. Nazir çox, bu qədər rəis işdən çıxartmazdı ki. Mən fikrimi tamamlayım. Zaten o çıxışda da mən cənab nazir Vilayət Əyvəzova müraciət etmişəm ki,
bəzi saxtakar polislərin vətəndaşlara zülmünün qarşısını almaqda bizə kömək eləsin. Çünki bizim məlumatımız var ki, vilayət Elbozu cənabları sadə vətəndaşların incidilməsinə görə polis əməkdaşlarına cəddi tədbirlər görür ki, niyə incidilməsin. Onlar sosial rifahı yüksək yaşanmasıyla bağlı tapşırıqlar verir ki, incidilməsin. Və biz buna inanırıq. Və zaten cənab vilayət Elbozunun hər bir strukturunda normal olmayan işçilər var. Polis şöbəsində Tovuz rayonunun polisində bir dənə polis, bir fərdi polis saxtakarlıq edəcəksə, bu bütün polislərin adını yazmaq günahdır. Bəli. Burada söhbət, amma polis olaraq vətəndaş, mən o rayonun qorxuya düşüb o zaman. Mən tamamilə sizə razıyam. Rayonun işdən çıxardılanlar və ya bu cinayət işində əli olan polis nəfərləri hansılar ki? Orada yetərincə rəylər var idi. Məzmuna baxsa görərsiniz ki, eyni rəylərdir. Eyni rəylərdir. Büzüblər. Amma tam onlar ilkin haqqında yazmırlar. Onlar sadəcə bizim polislər haqqında yazırlar. Mən də deyirəm, mənim də yaxın dostlarımdan, qardaşlarımdan polisdə işləyənlər var və mənim də hörmətim. A polis olmasa əsayiş tamamilə pozlar. Bəli. Və yaşamaq qeyri-mümkün olar və bəli, polis bizim əşayişimizi qoruyan və canlarını fəda edən insanlardır, bizim qardaşlarımızdır. Bəli. Amma o demək deyil ki, bir polis səhv edirsə bunun polisin hamısına da yazar. Və bizi də bizi olmaz. Buna görə bəli düşünəsiniz. Biz bu mövqedə deyilik. Biz bu mövqedə deyilik. Zaten buna görə də biz buna görə də vilayət Elbozu cənablarına yenə müraciət edirəm ki, cənab vilayət hörmətli vilayət Elbozu cənabları, sizdən xahiş edirəm ki, siz o videonun altında da baxsa görərsiz və mən o videoda sizə müraciət etmişəm ki, bizim təhlükəsizliyimi qorumaqla bağlı sizə xahiş etmişik. Bizdə inam var sizə qarşı və bizdə də yenə deyirəm. Əsasi qoruyan polislərə inam var. Sadəcə olaraq bir dənə polisin səhvi, əlbəttə ki, o polis gəlib bizim üzümüzdə düşübsə, biz bunu qabartmalıyıq ki, belə insan artıq bu belə bir polislərin sayı çox olmasın, az olsun. Bununla bağlı fikrimi bildirmək istəyirəm ki, elə yeri gəlmişkən dedim. Nərmin Quliyevanın nənəsi Minayə İsmayılova bu gün şahid qismində ifadə verdi. Bu prosesə qədər, şahid qismində ifadə verənə qədər mən həyatdə fasilə vardı. Mən yaxınlaşdım müsahibə üçün. Ondan xahiş elədim ki, mənə müsahibə versin. Bəli. Əvvəl dedi, mənə yaxın gəlmə. Səbəbini soruşdum, niyə? Dedi ki, qripəm. Dedim ki, tamam, mən sizdən məsafə saxlayacağım, mikrofonla eləyəcəm və o məhkəmədə işə oxşamadı. Dedi ki, dövlətimiz tapıb, dövlətin işi qatil tapmaq deyil ki. Və bir də dedi ki, dedim ki, axı siz başqalarını ittiham eləyirdiniz. O müsahibələrinizə baxmışam. Verdiyiniz müsahibələrdən əlavə yanvar ayının 20-sindən sonradır deyəsən, ya 28-idir yadımdaykən cinayət işinin içində bu var. Siz həm baş prokurora, həm Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə müraciət eləmişsiniz ki, bu işdə qatil ilkin Süleymanov deyil. Öyle bu cür yazıb. Məni qəbul eləyin. Mən sizə xatırladım, bu cür yazıbdır. Məni qəbul eləyin, mən əsl cinayətkarın kim olduğunu açacağım. İndi isə deyir ki, güya onu aldadıb ona imzatdırıb. Yox, elə demədi, elə demədi. O dedi ki, o dedi ki, dedi, amma məhkəmədə dedi ki, məhkəmədə çox gözəl. Məhkəmədə dedi ki, o adam qadın yalan danışır. Bax bu da bəllidir. Niyə? Məhkəmədə nə dedi? Məhkəmə dedi ki, mən ilkin tutulmamışdan qabaq elə müraciət etmişəm. Axı sən məktubunda yazmısan ki, üzr istəyirəm. Mənim yadımdan çıxacaq o deyim. Və orada bir şey dedi ki, mən nə etməli idim? Mənim evimdən yoxa çıxsaydı indi sümüklərimi oxalamışdılar. Orada da Şərif Quliyev ilə biraz onların atışması münasibətləri pozuldu. Bəli, burada məsələ nədən ibarət? Bizim məqsədimiz onu çağırmaqda nə idi? Zaten nənə də yaralıdır. Mən əminəm ki, o ciddi istirab çəkir, əzab çəkir. Zaten burada danışıqlar, davranışlarını da hiss elədim onu, amma təzyiqlər olduğunu da məlumatımız var. Çünki nənədir. Ən həqiqətən də düşünəndə o çox əzab istirab ola çəkir. Amma əsl qatilin artıq, kim olduğunu bilsin. Ola bilər, ola bilər. Çünki səbəbini deyim sizə. O yazır ki, ilkin tutulandan sonra, neçə ay sonra yazıb? Neçə ay sonra? Bu təxminən aprel-may aylarında yazıb. Yazıb ki, ilkin özə Rüstəm qəbula girir. Rüstəm Subov yazıbdı. Bəli. Ondan sonra dedi qəbul elədilər məni. Prokurorluğa yazıbdı. Bəli. Cənab prezidentə və yazıb gözdə ailə üzvləri də yazıb və qonşuda qol çəkib. 4 nəfər qol çəkib. Orada məzmun belə də ailə üzvlərinə. İlkin cinayətkar qatil deyil, o bizim qatilimiz deyil. Bir günahsız insanı 4 divar arasında saxlamaq ən azından Allah yanında cinayətdir. Bəli. Məzmun bu cürdür. Bəli. Məzmun bu cürdür. Bu o deməkdir ki, adam bilirmiş ki, mən düşünürəm ki, adam bilir vəziyyəti. Siz təsəvvürləyin ki, bu günlərdə özünüz gördünüz ki, niyə çox sual verməyə imkan verilmədi. Şahid oldunuz. Bəzi məsələlərə imkan verilmədi ki, o suallar üzə çıxarılsın ki, sanki sual verməyə ona imkan verilmədi. Bura məsələ nədən ibarət? Biz görürük, şahid oluruq. Tək o deyil. Ümumiyyətlə valideynlərin o şübhəli davranışlarla bağlı araşdırmalar aparılmayıbdır. Burada ümumiyyətlə evlərindən çıxan əşyaların gizlədilməsi xidməti göstərilibdir. Bura çox şeylər var, bir dənə şey deyil. Bu görsənən odur ki, ailə ilə bağlı çox
araşdırılmasından bağlı sanki maniyalar var. Araşdırılmasını istəmirlər. Bu açıq aşkar o yani, görsəniz. Yuxarıdan kimlərsə artıq müdaxilə edir. Aydın, açıq aydın. Bəli, siz də öz şahid olursunuz bunu. Yenə də uca Allaha təvəkkül edirəm. Uca Allaha həvalə edirik bu işi. Kimlər bu işdə saxtakarlıq edirsə, kimlər ey fərq eləmir. Əgər düşünürlərsə ilkin cinayətkar biz o ilkini qoruyuruq. Allah bizim bəlamızı versin. Əgər elə bir hal varsa. Əgər ilkin Nərminin qatil kimlərsə, Allah onların bəlasını versin. Həmçinin qatilindən başqa Nərminin qatilini müdafiə edənləri də Allaha həvalə edirik. Həmçinin ilkinə bilərəkdən şər atanları da Allaha həvalə edirik. Əmin olun ki, Allahdan bu bəla gələcək gec tez var. Allah uzallah özü deyir bunu. Biz demirik, Qurani Kərim kitabında deyir. Və ondan o bəlanı gözləyin və düşünün ki, gec tez var bunun. Və biz də mübarizəmizi aparırıq haqq uğrunda. Peyğəmbərlərimizin başına gələn müsibətləri özümüzün həyatımıza örnək götürürük. Və bunu biz özümüzə imtihan qəbul eləmişik, belə də bilirik. Həm də olsun Allaha. Nə olacaqsa qədər Allahdandır, həm də olsun Allaha. Amma unutmasınlar ki, zülm edirlər bizə. O zülmün qarşısında Allahdan dua edirik ki, həmin bizə zülm edən insanların üzərində öz gücünü bizə göstərsin. Biz bunu dua edirik, dua edirik inşallah. Əbu Məhəmməd, bugünkü məhkəmə prosesində məhkəmə heyətinə protesti siz verdiniz ki, etiraz elə protest demək. Vəfat etdiyinizi nə ilə əsaslandırırız? Biz artıq 3-4 həftə bundan qabaq artıq bizim mövqeyimiz məsələlərlə bağlı bir konkret bir mövqeyimiz, fikrimiz var ki, məhkəmə, Dadaş İmanovun sədrinə bu məhkəmə bu iş üzrə obyektiv araşdırma aparmaq və yekunda qanuni, ədalətli qərar, hökum çıxartmaq niyyətində deyil. Çünki biz bununla ona əsasən verirdik ki, burada biz deməli iş üzrə mühüm əhəmiyyət kəsb edən məsələlərlə bağlı məsələlər qaldırdıq, vəsadətlər təqdim edirdik ki, bu məsələlərə aydınlıq gətirilməlidir. Çünki bu işin bilavasitə mahiyyətinə toxunan məsələlərdir. Bu məsələlərə aydınlıq gətirilmədən sən düzgün hüquqi qiymət verə bilməzsən. Baxmayaraq ki, ittiham tərəfinin onsuz da bu iş üzrə təqdim etdiyi heç bir sübut mövcud deyil. Sübutsuzluq elə kifayət eləyir əslində bəraət hökmü çıxarasan, amma o qədər deməli pozuntular var, o qədər uyğunsuzluqlar var, o qədər burada araşdırılması əlavə məsələlər var ki, onlar da, o faktlar da bir mənalı olaraq bu cinayət hadisəsində İlkin Süleymanovun iştirakını istisna edilir. Bu məsələləri araşdırmaqda məhkəmə maraqlı görünmürdü. Bundan başqa bizim bir çox vəsadətlərimiz əvvəllər təmin olunmuşdu. Təqribən 4-5 ay biz onu gözləyirdik ki, məhkəmə bu qəbul etdiyi qərarı icra eləməlidir. Orada materialların tədqiq olunması ilə bağlı müəyyən məsələlər vardı, şahidlərin gətirilməsi ilə bağlı müəyyən məsələlər var idi. Bunu gözləyirdik ki, bir hansısa bir mərhələdə bunu təmin edəcəyik. Amma siz də şahid oldunuz ki, biz artıq məsələ qaldırdıq ki, yaxşı siz qərar qəbul etməlisiniz. Bu qərarın icrasını təmin eləməlisiniz. Dandı ki, yox biz ümumiyyətlə bu barədə qərar qəbul eləməmişik. Biz müəyyən anket məlumatlarının gətirilməsi ilə bağlı biz elə qərarımız olmayıb. Halbuki çox vacib məsələlərdir. Biz zaman-zaman məsələlərlə bağlı fikrimizi bildirmişik. İndi yəqin digər vəkillər də Adil müəllim də danışıb var idi. Mən təkrarçılığa yol vermək istəmirəm. Nərmin Quliman nənəsini niyə görə dəvət eləmişdiniz? Deyəcəm, indi mən nəyə görə, yəni bu etirazı nəyə görə verdi? Etiraz artıq bizə qəti şəkildə bəlli oldu ki, bu məhkəmə obyektiv araşdırma aparmaq niyyətində deyil. Ona görə obyektiv araşdırma aparmaq istəmir ki, çünki bizim qaldırdığımız məsələlər əlavə olaraq doğrudan da İlkin Süleymanov bu cinayət işində heç bir iştirakın olmadığını ispat edir, təsdiq edir. Təksib edilməz sübutlardır bunlar. Ona görə də məhkəmənin artıq mövqeyi qabazdan bəlli olduğuna görə bu cür sübutları araşdırmaqda maraqlı görünür. Ona görə biz dedik ki, siz bu deməli nəticədə maraqlısınız, siz obyektiv, ədalətli qərar çıxartmaq niyyətində deyilsiniz. Ona görə siz bu işə baxa bilməzsiniz. Ona görə biz etirazımızı verdik. Etiraz çox təəssüflər olsun. Əvvəl bir hakim özünə. Saxlanılması nə deməkdir? Yəni müzakirə eləmirik. Əsaslar görməyəndə kənara qoyurlar. Yəni biz baxmırıq, müzakirə eləmirik çünki əsas görmürük. Halbuki biz kifayət qədər orada baxıla bilər. Yox, yox, yəni baxılma qoyurlar kənara, müzakirə etmirlər. Biz halbuki orada bir 11 səhifə. Əslində apellyasiya şikayəti göndərməli idi. Yox, yox, belə bir prosedur yoxdur etirazla bağlı. Halbuki biz 11-12 səhifəlik təqribən deməli etiraz hazırlamışdıq və arqumentlərimizi, dəlillərimizi orada kifayət qədər əsaslandırmışdıq. Amma təəssüflər olsun ki, aydındır da bu biz qabazdan bizə bəlli idi onun təmin olunmayacağı. Çünki artıq məhkəmənin mövqeyi bizə bəllidir. Məhkəmə istintaqı yekunlaşdı. Bəli, indi prokuror növbəti prosesdə nə olacaq? Növbəti həftədə indi prokuror çıxış eləməlidir. Bəli, dövlət danışığı. Sizcə bütün çıxış eləməlidir, sonra da biz müdafiə tərəfi. Sizcə bütün hər şey burada bu Gəncə Ağır Cinayətlər Məhkəməsində araşdırıldı mı ki, məhkəmə tədqiqatı artıq yekunlaşdı?
Araşdırılmayan çox məsələlər var. Hansı ki biz onları istəyirdik ki, misal üçün bax iş materialları əslində bayaq mən vəsadət təqdim edəndə, etiraz təqdim edəndə də biz bildirdik ki, əslində biz bununla bağlı vəsadət verməməli. İş materiallarını sənin elan eləməli, sənin tədqiq eləməli yolda. Sən bu axı iş materiallarının bir hissəsini tədqiq eləməmisən, özü də vacib məsələlərlə bağlıdır. Vəsadətlər vermişik ki, antem dairələri yoxlansın. İfadələr var, şahid ifadələri var. O iş ifadələrlə antem məlumatları tamamilə bir-birini təkzib eləyir. O iş materiallarında var. Heç olmasa bunu biz araşdırmalıyıq ki, sizə bəlli olmalıdır ki, bax bu şahid ifadə verir. Amma onun verdiyi ifadə onun antem məlumatlarından təkzib olunur. O deyir ki, mən Gəncə Ağır Məhkəmə Cinayətlər Məhkəməsinin həyətində olmuşam, amma antem məlumatları göstərir ki, misal üçün deyirəm, Ağstafa rayonunda olub. Deməli bu yalan ifadə verir. Sən bunu aydınlaşdırmalsan və ona qiymət vermə. Sən bunu aydınlaşdırmadan ona nə? Deyir ki, biz bu məsələlərə qiymət verəcəyik. Ya necə qiymət verəcəksən sən axı? Sən axı bu məhkəmə prosesi nə üçündür? Məhkəmə prosesi onun üçündür, bu materiallar araşdırılsın və qənaət formalaşsın. Yekunda sən buna münasibət bildirəsən. Sən harda bu münasibəti bildirəcəksən? Sən onu tədqiq etmədən, öyrənmədən bu materiallar sən elan olması sənə sərf eləmir. Mütəxəssis rəyi var, bunun elan olması sənə sərf eləmir. Dediyim antem məlumatları var, onun elan olması, tədqiq olunması sənə sərf eləmir. Şahid ifadələr var ki, hansı ki irəli sürmüş ittihamı tamamilə təkzib edir. Onların bura gətirilməsi, dindirilməsi səni qane eləmir. Ona görə sən bunları araşdırmaq istəmirsən. Hələ bunlara rəğmən, yəni bunlar olmasa da belə, əslində yəni biz dəfələrlə demişik. İttihamın əlində bu cinayətin ilkin tərəfindən törəldiyini təsdiq edən bir dənə də olsun mötəbər sübut yoxdur. İşkəncə altında verdiyi ifadədir. Bir dənə işkəncə altında verdiyi ifadədir, o da mötəbər sübut deyil. Lap elə işkəncə altında verilməsə də belə, yenə də onun ifadəsində səslənən fikirlər iş materiallarla təkzib olunur. İş materialları özü deyir ki, ay İlkin Süleymanov, sənin bu etiraf edici ifadəndə göstərdiyin məlumatlar da yalandır. Bəli. Bunu biz demirik. Bunu iş materialları deyir. Sən o ifadəyə istinad edib necə bu ittiham hökmü çıxara bilərsən? Amma bizim qənaətimiz bundan ibarət ki, məhkəmə ki bunlara imkan vermir, lazım araşdırma aparmaq istəmir. Gələn ekspertləri təlimatlandırırlar, bilmirik onu mərkəzdə təlimatlandırırlar. Gələn ekspertlər oradan təlimatlanıb gəlib burada da gedib məhkəmələrlə görüşürlər, əlavə təlimatlanır. Siz fikir verdiniz. Bax, ekspert rəyləri var. Ekspertlərində açıq aydın göstərib liflərlə bağlı. Baxmayaraq ki biz onu elə bir ciddi bir sübut hesab eləmirik. Amma təlimatlandırılsaydılar verdikləri ifadə ilə verdikləri rəy arasında bu qədər ziddiyyət olmaz. Yox, indi məsələ orasındadır ki elə təlimatlandırırlar, fikir deyirlər ki siz belə ifadə verin, amma axı onların imza atdığı sənədlərdə bunların tamamilə fərqlidir. Sual vermir ki hakim. Yaxşı. Sən axı ekspert rəyində başqa şey yazmısan. İndi başqa şey danışırsan. Bundan əvvəl deməli ifadə verən ekspert sənin dediklərinin tamamilə ziddi əksini deyib axı. Bu məsələnin araşdırılmasında məhkəmə maral o sənədlərin özündən görünür ki, deməli, indi mən təkrarçılıq eləmək istəmirəm. Tədqiqat materialları və ekspertlərə nə vaxt təqdim olunub, nə vaxt bunlar ekspertizə aparıblar, hansı müddətdə bunların əlində olub, hansı formada geri qaytarıblar, nə vaxt qaytarıblar, bunlar hamısı bəllidir. İndi sən gəlib burada, orada yazdığının tamamilə əlində.